Salam dəyərli izləyicilər. Bu videoda MHM riyaziyyat test banki bərabərsizliklər bölməsi test 7-də olan suallara baxacağıq. Test 7-də birinci sual belədir. x³ - 5x² + 4 / x * x³ - 9x < bərabər = 0 bərabərsizliyinin tam həllərinin sayını tapın.

və onu da vuruqlara ayırsaq alınacaq x-1 x^1 x-2 x^2 burada x-lər ixtisar gedir ancaq nəzərimizə saxlayaq ki məxrəcdə x varsa 0-dan fərqli olmalıdır yəni bu mütləq nəzərimizə saxlayıb sonra ixtisar aparırıq sonra ə, vurulsun x- x^2-9 ayıram x-3 x^3 <= 0. İndi intervallar üsvo ilə həll edək. Bütün kökləri qeyd edəcək. İçərisin dolduru çünki bərabərlik var. -3, sonra -2, -1, 1, 2 və 3. İntervallara ayırıq. Müsbət, mənfi, müsbət, mənfi müsbət, mənfi və müsbət. Bizə lazımdır ki, kiçik bərabər 0 x daxil olmalıdır. Mənfi -3 mənfi -2 parçası birləşir. Mənfi -1 1 parçası birləşir. 2 3 parçası. Bərabərsizliyin tam həllər sayı. Burada yerləşən tam həlləri qeyd edək. -3 -2 -1 sonra 0 1 2 və 3. Bircə 0-ı çıxardırıb, çünki biz əvvəldə şərt verdik ki, x 0-dan fərqli olmalıdır. Demək, 6 dənə tam qiymətli ödənilir. Cavabımız olacaq 1-ci sualda E variantı. Keçək 2-ci suala. 2-də verilib ki, Modulda x + kvadrat kökün altında -2x < 4 bərabərsizliyini həll edin. Bizə baxırıq, kvadrat kökün altında -2x var. Əgər ə, -2x kvadrat kökün altındaysa, deməli müsbət ədəddir. Onda biz x-ə ancaq mənfi qiymət verə bilərik ki, -2-ni -1-ə də vuraq, cavabda müsbət alınsın. Demək biz buradan deyə bilərik ki x kiçik bərabərdir 0-a 0 də ola bilər. Ancaq müsbət ola bilməz. Müsbət olsa mənasız olmaz. X 0-dan kiçik bərabər olduğu halda modul x bərabərdir -x-ə. Üstə gəl kök altında -2x < 4-dən. Buradan kök altında -2x < x/4. İndi hər tərəfi kvadrata yüksəldərək, hal olur -2x < x/4-ün kvadratı. Bir də burada nəzərə alaq ki, əgər kvadrat kök x + 4-dən kiçikdirsə, demək x + 4 e, ancaq müsbət bir ədəd ola bilər və yaxud da 0 ola bilər. Yox, 0 ödəmir. Yox, 0 ödəmir, müsbət olacaq. x + 4 müsbət bir ədəd olmalıdır. Mənfi ədəd ola da bilməz, 0 da ola bilməz. 0-dan kiçik deyil çünki kvadrat kökün nəticəsi mənfi ədəddən də kiçik ola bilməz.

Mənfi -8 və -2 intervallar üsulu ilə həll edəcəyik. Demək, -2-dən sağda müsbət, mənfi, müsbət. Burdan alırıq ki, x daxil olmalıdır - sonsuzluqdan -8-ə pilləşir, -2-dən müsbət sonsuzluğa. 3-cü cavabımız da bel oldu. İndi bu yazdıklarımızın hər birini kəsişdirmək lazımdır. Bir ədəd oxu çəkirik, ədəd oxu üzərində qeyd edək. Mənfi -8 daxil deyil, -4 daxil deyil, -2 daxil deyil, 0 daxildi. - sonsuzluqdan -8-ə və -2-dən müsbət sonsuzluğa çətixlədik. Sonra bizə lazımdır -4-dən böyük. -4-dən müsbət sonsuzluğa da çətixləyək. Bir də lazımdır Mən 0-dan e, kiçik. Aha, qeyd etdik. İndi görürük ki, hər üçünün kəsişməsi -2-0 aralığındadır. Yəni -2 daxil deyil, amma 0 daxildir. Cavabımız olacaq B variantı. 3-ə baxaq. 3-də verilib ki, a parametrin hansı qiymətlərində x^2 + 4 moduldə x + 6 - a > 0 bərabərsizliyinin həllər çoxluğu bütün həqiqi ədədlər olar. Burada fikir veririk ki, x^2 + 4 moduldə x-in 0-dan fərqli qiyməti üçün həmişə müsbətdir. Onda belə çıxır ki, 6 - a-dan Əgər müsbət ədəd olsa, sıfır ola bilməz, sıfır olsa x-in 0 qiymətində bərabərsizlik həmişə ödənməyəcək, çünki cavab 0 verəcək. 6-a müsbət ədəd olsa, onda bərabərsizlik həmişə doğrudur. Yəni a < 6-dan. Cavabımız olacaq a daxildir - sonsuzluq 6 aralığı variant 3-cü sualda D variantı. 4. 4-də verilmiş x kvadrat - 6x + 9 o x - 3-ün kvadratıdır. Məxrəcdə verilib x - 2 - 8 bölünsün x kvadrat - 5x + 6-nı vuruqlara ayırarız. x - 2 x - 3 şəklində kiçikdə 0-dan. Sonra ortaq məxrəcə gətirsək olacaq x - 2 bölünsün x - 3 son x - 3-ün kubu çıxılsın 8 < 0-dan 8-ə də, də 2-nin kubu kimi baxa bilərik. Yəni onu siləy. 8-in əvəzinə yazaq 2-nin kubu və vuruqları ayıraq. Olacaq x - 3 - 2 və x - 3-ün kvadratı birbaşa hesablayaq. x2 - 6x üstəgəl 9. Sonra hasillər üstəgəl 2x - 6 və 2-nin də kvadratı 4 verəcək. bölünsün x - x - 3 < 0-dan. Biraz sadələşdirək. x - 5 x² - 4x 9-dan 6 çıxıram 3, 3-dən 4 gəlsəm 7 olur. bölünsün x - 2 olsa, x - 3 < 0-dan x2 + x2 - 4x + 7 ifadəsi üçün, əgər diskriminantı tapsaq, -4-ün kvadratı - 4 * 1 * 7 16 - 28 alırıq -12. Diskriminant 0-dan kiçik olduğu üçün, əlbəttə ki, bu ifadə həmişə müsbətdir. Həmişə müsbət isə sadəcə x - 5 / x - 2 * x - 3 < 0 bərabərsizliyini həll etmək kifayətdir. Bunu da intervallar üsulu ilə həll edirik. 2, 3 və 5. İntervallara ayırdıq: müsbət, mənfi, müsbət və mənfi. Bizə < 0 lazımdır. x daxil olacaq mənfi sonsuzluqdan 2-yə, birləşir 3-dən 5-ə. Cavabımız olacaq E variantı 4-də. Keçək 5-ə. 5-də deyir ki: A parametrin hansı qiymətlərində AX2/4 moduldə X-4 > 0 bərabərsizliyinin həlli yoxdur? Demək, birinci növbədə biz nəzərə alaq ki, bu ifadə müsbət ola bilməz. O deməkdir ki, həmişə mənfidir ki. Demək, ə, bu bərabərsizinin həlli olmayıb. Həmişə mənfi olması üçün diskriminant 0-dan kiçik, a da 0-dan kiçik olmalıdır. D bərabər a-nın 0-dan kiçik olması nəzərə alaq və diskriminantı hesablaq. D bərabər 4-ün kvadratı minus 4 bolsun a vursun -4. Kiçikdir 0-dan. Burdan 16 a kiçikdir -16-dan, a da kiçikdir -1-dən 0-dan kiçik və -1-dən kiçik, hər ikisinin bizə lazımdır. Kəsişməsini müəyyən etmək. Kəsişmə də olacaq mənfi sonsuzluqdan -1-ə. Cavabımız olar 5-ci sualda B variantı. A parametrin hansı qiymətlərində bərabərsizliklər sisteminin həllər çoxluğu 4 müsbət sonsuzluq aralığıdır? 6-cı sualda belə verilibdi. 4-ü qeyd edək, təki 4dür. Bu bərabərsizliyin həlli 4 müsbət sonsuzluqdursa da ə, belə çıxır ki kəsişmə bizə 4 müsbət sonsuzluq veribdi. Kəsişmə bizə 4 müsbət sonsuzluq veribdi. Yəni ə, kəsişmə 4 müsbət sonsuzluqdursa bu ə, ə, ədəd, yəni A ədədi 4-dən sağda yerləşə bilməz. Çünki A ədədi 4-dən sağda yerləşsəydi a müsbət olduğu üçün kəsişmə bizə a müsbət sonsuzluq verərdi. Ona görə biz deyə bilərik ki, bu 4 bu a ədədi ya 4-ün özüdür birbaşa. 4-ün özüdür 4 müsbət sonsuzluqdur. Və ya həm də ola bilər ki, 4-dən solda yerləşən bir ədəddir. a ədədi 4-dən solda yerləşir və ştrikləmə zamanı yenə də 4 müsbət sonsuzluq ə keşə məhəl olacaq. Demək ki, a ədədi ya 4-dür ya da 4-dən birbaşa sağda, ıı, solda yerləşən ədəddir. Yəni cavabımız olacaq a daxildir mənfi sonsluq 4 c variantı. 7-ci suala baxaq. x2 - 2 + kök3 vurulsun kök4 - kök12 verib 12 kök3 yaza bilərik kiçikdir kök altında 4 üstdə 2 kök altında 3. Sonra x kvadrat minus 2 üstdə kök altında 3 qalacaq və biz ə, kiçikdir yaza bilərik. Ə, 4 kök altında 4 üstdə kök altında 3 4 çıxılsın kök altında 3-ə bölmək lazımdır. Ancaq ə, böl, bölmə bölməklə bərabər biz onlarda ikiqat radikal qaydasını tətbiq eləyə bilərik. Yəni 4 + 2 kök altı 3-ə yaza bilərik. Kök altı 3 + 1-in kvadratı, onda çıxacaq kökün altına kök altı 3 + 1. Məxrəci də yazarıq kök altı 3 - 1 və məxrəci irrasional altı azad etmək üçün də qoşmasına vururuq kök altı 3 + 1-ə. Surətdə olacaq kvadratı. Məxrəc bizə verir 3 - 1, yəni 2. x² - 2 + kök altı 3 beraberdir 4 üstte gel kök altı üstte gel 1'in kvadratı 4 üstte gel 2 kök altı 3'tü ve burada beraber yok küçüktür yazmalıyım bölünsün 2 olur x kvadrat minus 2 üstte gel kök altı 3 küçüktür 2 üstte gel kök altı 3 kök altı 3'ler her taraftan islah olur x kvadrat minus 4 küçüktür sıfırdan vurguları ayırıyorum x minus 2 ve x üstte gel 2 Ki. küçüktür sıfırdan Sonra ə, intervallar üsulu ilə həll etməliyik. -2 2 aralığı müsbət, mənfi, müsbət. Demək x daxil olmalıdır. Ə, mənfi olduğu üçün -2 2 aralığına. Cavab olacaq 7-ci sualda E variantı -2 2 aralığı. Keçək 8-ci suala. 8-də verilib ki modulda x - 7 bölünsün x-7 >= 1 bərabərsizliyini həll edin. 1-ci növbədə ə, fərz etsək ki, x-7 mənfidir. mənfidir, mənfidir, yəni 0-dan kiçikdir. Onda deyə bilərik ki, |x-7| mənfi vurulsun |mənfi vurulsun mötərizədə x-7-yə bərabərdir. Əksi çıxır bünsə x-7 > 1. Burada x-7-lər eyni ifadə olduğu üçün ixtisar gedir. -1 > 1 alırıq. Amma -1 1-dən bir, böyük olmayacağı üçün bu halda bərabərsizliyin həlli yoxdur, boş çoxluqdur. Bu o deməkdir ki, x-7 > 0 ola bilər. x-7 müsbət olduğu halda moduldan x-7-nin özü çıxır. Beləsin x-7 > 1 və ixtisar gedir, eyni ifadələri 1 bərabər 1 alırıq. Yəni x - 7 > 0 olduğu halda bərabərsizliyin həlli var və x-in 7-dən bütün qiymətləri üçün bu həmişə doğrudur. Ona görə deyirik x daxil olmalıdır 7 müsbət sonsuzluq. Cavabımız olacaq 8-ci sualda C variantı. 9-cu suala baxaq. 9-a verilib ki x - kök altında 3 vurulsun kvadrat kökün altında x/ gəl, kök altında 3 bölünsün x - kök altında 3 Böyük bərabərdir 1-ə. 1-dən x - kök altında 3 ə, qalsın yerində. Bundan işimiz yoxdur. O kvadrat kökün altında verilən ifadə üçün biz ə, deyə bilərik ki, yəni ayıra bilərik də onu. Yazmırlar kök altında köhkaltda x plus köhkaltda 3 bir də vurulsun x minus köhkaltda 3 aha bərabərdir 1 hətta biz yaza bilərik ki bu x minus köhkaltda 3 üçün deyə bilərik köhkaltda x minus köhkaltda 3-ün kvadratı məxrəcdə bir dənəsi var surətdə də iki dənədir biri ixtisar gedir vurma zamanı alırıq

İntervallarla həll edərək -2 2 mənfi ilə k daxildir. Müsbət mənfi müsbət. Demək x daxil olmalıdır. Mənfi sonsuzluq -2 birləşir 2 müsbət sonsuzluq. 2 müsbət sonsuzluq. Amma ə, bundan əlavə biz ə, nəzərə almalıyıq ki Burda əvvəldə bizə verilmişdi ki, x - kök 3-ün kvadrat kökü ilə vuranda birdən böyük ədəd alınır. Onda biz deyə bilərik ki, burda x kök 3-dən böyük ədəddir. X kök 3-dən böyük ədəd olduğu halda da kök 6-lıqda olan bu ifadəmiz müsbət olur və ə, mənası olur. Ə, həmçinin məxrəc isə sıfıra çevrilmir. Çünki x-ə kök 3 qiymətini vermirik. İndi kəsişməsi bir axırda aldığımız mənfi sonsuzluq -2 ki müsbət sonsuzluq aralığı ilə x-in kök altında 3-dən böyük qiymətlərini kəsişdirmək lazımdır. Ədəd oxu çəksək -2-ni alır, qaralayıram. Sonra kök altında 3 alır, içini boş saxlayıb və 2-ni alır, qaralayırıq. Mənfi sonsuzluqdan -2-yə, 2-dən iki müsbət sonsuzluğa kök altında 3-dən də böyük deyirsə, onu da qeyd edək və görürük ki, burada kəsişmə hara düşür? 2 müsbət sonsuzluğa. Ona görə cavabımız olacaq yekunda x daxildir 2 müsbət sonsuzluq aralığına. Cavabımız ol olacaq, ə, demək 9-cu sualda variant D variantı. Keçək 10-cu suala. Onda kök altında 3 x-2 küçüktür 2x üstte gel kök altı 3 berabersizliğinin en küçük tam haldini tapın xleri bir tarafa yırmak lazımdı kök altı 3x minus 2x küçüktür kök altı üstte gel 2x ortak kuru çıkardıran kök altı 3 kısım 2 küçüktür kök altı 3 üstte gel giden ikisi takmak için Yəni hər tərəfi bölməliyəm kök 3 - 2-yə. Ancaq kök 3 - 2 mənfi olduğu üçün biz burada bərabərsizlik işarəsini dəyişirik. 2-ni kökün altına salanda kök altı 4 verir. Kök altı 3 də kök altı 4-dən demək ki, kiçikdir. Onda x > yazmaq lazımdır. x > kök altı 3 + 2 bölünsün kök altı 3 - 2. Və məxrəci irrasionalıqdan azad etsək qoşmasına vurmalıyıq. Kök altı 3 + 2-nin kvadratı olacaq surətdə kök altında 3 - 2 vurulsun. Kök altında 3 üstə 2 məxrəc olur 3 - 4, yəni -1. Surətdə də alırıq ə, demək 3 kvadrat, kök altında 3 kvadratı 3, 2 kvadratı 4 - 7 mənfiyə də bölsək minus hasilləri kimi 4 kök altında 3 Demək, -7 - 4√3-dən böyük ədəddir. Bunun təxmini qiymət tapmaq lazımdır. Demək, -7 - 4√3 = -7 - √6-nın kvadratı 16 3ə vururam 48. Təxmini deyə bilərik 7 tam 7 yox, 6 tam, çünki ə, 36 ilə 49 arasındadır. Məsələn, 6.9 deyək. Olur -7 ney -7 - 6.9 olacaq -13.9. Deməli x > təxmini qiymət dedik -3.9. Burada da -3.9-dan böyük ən böyük ən kiçik tam həll istəyir. Elə -13-ün özüdür. -13-ün özüdür. Cavabımız olar 10-cu sualda B variantı. 11 11-də deyir, a parametrin hansı ən böyük tam qiymətində ax kvadrat - 16x / 8 kvadrat 3 ədlisini 2 müxtəlif vuruq şəklində yazmaq olar. Yəni bu o deməkdir ki, bu kvadrat 3 ədli vuruqlara ayrılır. Vuruqlara da o zaman ayrılır ki, diskriminant 0-dan böyük ə, olsun. 2 müxtəlif vuruq dediyimə bərabər 0 yazmıram. 2 müxtəlif sıfır diskriminantın 0-dan böyük olduğu halda mümkündür d = -16-nin kvadratı - 4 * a^8 > 0-dan. Burdan 32a < 256 a < 8-dən. Demək a 8-dən kiçik olmalıdır. Ən böyük tam qiymətini istəyir. a-ya biz ən böyük 7 qiymətini verə bilərik. 11-də cavabımız olacaq C variantı. 12 Modulda x gel 1 verip bölünsün. Kvadrat kökün altında x kvadrat üstü gel 2x üstü gel 1. Üstü gel x kvadrat küçük beraber 5 ile. Modulda x üstü gel 1. Ee, kökün altında x kvadrat üstü gel 2x üstü gel 1. x plus 1'in kvadratıdır. Üstü gel x kvadrat küçük beraber 5 Modulda x plus 1 bölünsün. x + 1 + x² <= 5-dən bu bizə 1 verir. x² - 4 <= 0. x - 2 x + 2 <= 0. İntervallar üsulu ilə həll edirik. Mənfi -2 2. Müsbət, mənfi, müsbət. Demək x daxil olmalıdır mənfi -2 2 parçasına. Ancaq nəzərə alaq ki, məxrəcdə burada x kvadrat + 2x + 1, yəni x + 1-in kvadratı var. Həmin ifadə sıfırdan fərqli olmalıdır. Yəni x fərqlidir. Yazmalıyıq, x fərqlidir -1-dən. Bunu nəzərə alsaq, deyə bilərik ki, x-ə tam qiymət -2, sonra 0 1 və 2 qiymətlərini verə bilərik. Həmin qiymətləri cəmləyirik. -2^0 + 1^2 2 ilə -2 islah olur. Cavabda 0 + 1, yəni 1 alırıq. Variant olur 12-ci sualda B variantı. 13-ə baxaq. 13-də verilib moduldə x/x <= 3-dən x^2 - 2 moduldə x -8 <= 0 bərabərsizliyinin həll etməliyik. 1-ci növbədə bizə lazımdır bərabərs üstəki bərabərsizliyə baxmaq. Orda |x/x| üçün x-in 0-dan fərqli qiymətlərində həmişə doğru alınır, çünki fərz edək ki, x ə, müsbətdir, x müsbətdir modul x x-ə böləndə bizə 1 verəcək, amma x mənfi olsa -1 verəcək. Hər ikisi 3-dən kiçikdir. Yəni x 0-dan fərqli olmalıdır. Sadəcə bunu nəzərə almaq lazımdır. Digər hallarda ödənilir. Qaldı ikinci bərabərsizlik. Orda da biz vuruqları ayırsaq, modulda x e, demək minus e, minus yox, e, plus q bir də yazmalıyıq modulda x -4 şəklində kiçik bərabər 0. Modul x + 2 ifadəsi həmişə müsbətdir. Yəni nə mənfi ola bilməz, nə də 0 ola bilməz. Qalır orada sadəcə modulda x - 4 <= 0 yazmaq. Burdan x <= 4 alırıq, bir də x >= -4 kəsişməsini götürməliyik. x daxildir -4 4 parçasına. Ə, sadəcə olaraq biz nəzər alsak ki, x 0-dan fərqli olmalıdır, onda y-kunda həllimizə belə göstərəcək. Demək, x daxildir -4-dən 0-a və birləşir 0-dan 4-ə. Cavabımız olacaq 13-cü sualda y variantı. 14-ə baxaq. 14-də verilib kök altda 2 - a üstəgəl 5 bölünsün x kvadrat minus 2ax üstəgəl 9 ifadəsi ixtiyari x'lər üçün təyin olunmuşdur. Bu deməkdir ki, birinci növbədə 2 - a da həmişə müsbətdir. Böyük 0, yəni a 2-dən kiçikdir. Bərabər 0 da yaza bilərik. a 2-dən kiçik bərabərdir. Bu bir, ikinci də ki x kvadrat - 2ax + 9 gərək heç bir halda sıfıra çevrilməsin. Yəni məqrat sıfıra heç vaxt çevrilməsin. Onda diskriminant mütləq sıfırdan kiçik olmalıdır. D bərabərdir. Yəni kvadrat tənliyin həlli olmasın. Diskriminant sıfırdan kiçikdir. -k-nin kvadratı -4 v olsun 1 v olsun 9 kiçikdir sıfırdan 4 kvadrat - 36 kiçikdir sıfırdan Buradan a kvadrat minus 9 < 0-dan a minus 3 və a / 3 < 0-dan mənfi -3 3 aralığı müsbət mənfi müsbət demək a daxil olmalıdır mənfi -3 3 aralığına. Bir bunu, bir də a-nın 2-dən kiçik bərabər olduğunu nəzərə alsaq, onda yekun həllimizi belə yazmalıyıq. Olmalıdır a daxildir -3-dən 2-yə, 2 də daxildir. Cavabımız olur 14-cü sualda A variantı. 15 X - 4 / kök altda X ^ 2 > 3 ^ kök altda X - 2 / 2 bərabərsizliyinin ən kiçik tam həllini tapın. Bu X - 4-ü biz vuruqlara ayıra bilərik. kök altta x minus 2 ve kök altta x üstü gel 2 şeklinde sonra böyükte 3 üstü gel kök altta x minus 2 bölünsün 2 burada iktisar gelenler var onlar gelenden sonra her tarafı 2'ye vurarız 2 i̇ki kök altta x minus 4 böyükte 6 üstü gel kök altta x minus 2 Buradan kök altda x böyükdür 8 alırıq və hər tərəfə kvadratı yüksəlsə x böyükdür 64 olur. 64-dən böyük ən kiçik tam ədəd əlbəttə ki x-in 65 qiyməti cavabımız olur C variantı. 16 Bərabərsizliyin ən kiçik tam həllərinin cəmini tapın. Burda kök altda 21 - x qalır sol tərəfdə kiçik bərabər 5 - kök altı x - 4-ü bir tərəfə yığırıq və hər tərəfi kvadratı yüksəldirik. 21 - x kiçik bərabər 5-in kvadratı 25. Sonra x - 4-ün kvadratı ilə x - 4-dür. Hasiləri və kimiisi 10 kök altı x - 4. Və bir tərəfə yığsaq olacaq 25-dən 4 çıxıram 21, 21-dən 21, 21 silah olur. Olur -2x bərabər Mənfi -2x <= -10 kök altında x - 4 Hər tərəfi -2-yə bölsəm x >= 5 kök altında x - 4. Yenə hər tərəfi kvadrata yüksəltərəm. x² >= 25x - 100 olacaq. Bir tərəfə də yığanda x² - 25x + 100 = 0-dan Quruqlara ayırsam x-5, x-20 bərabərdir 0-dan. İntervallar üsulu ilə həll edirik. 5-nə 20 daxildir. İntervallara ayırdıq müsbət, mənfi, müsbət və x daxil olacaq. Əlbəttə mənfi sonsuzluqdan 5-ə və birləşir 20-dən müsbət sonsuzluğa. Aha, bu öz yerində. Bir də biz burada təyin oblastını nəzərə almalıyıq. Yəni nəzərə almalıyıq ki, x 4-dən böyük bərabər və x kiçik bərabər 21 olmalıdır. Əgər kəsüşməsinə baxsaq, 5, 4 5 də daxildir, 4 də daxildir. Sonra 20, bir də 21. Demək, birinci mənfi sonsuzluqdan 5-ə Bir də 20-dən müsbət sonsuzluğa qeyd etdik. Sonra 4-dən dedik böyük bərabərti 4-dən müsbət sonsuzluğa. Bir də 21-dən də mənfi sonsuzluğa. Aha, görük ki hər üçünün kəsişməsi 4, 5 və 20, 21 parçalarıdır. Demək ki x daxil olmalıdır. 4, 5 birləşir. 20 21 parçasına. Bu parçada yerləşən tam həllər 4 5 20 və 21-dir. 41-sünə 9 gələndə cavabımız olur 50, variant olur B variantı. Keçək 17-yə. 17-də 3 vurulsun kök altında 6-cı dərəcədən x^2 - kök altında 3-cü dərəcədən x^2 böyük bərabərdir ki -2 yazaq böyük bərabər 0 bərabərsizliyini ə, həll edib ən kiçik tam həlli ilə ən böyük tam həllinin cəmini tapmalıyıq. Əgər burada ə, birinci hər tərəfi mənfiyə vursaq lap beləyə hələ ki kök altda 6-cı dərəcədən x + 2-yə 1t deyək. t deyildikdən sonra alarıq ə, müsbət 3t -sın t kvadrat - t kvadrat - 2 bərabər 0. İndi mənfiyə vurarıq. t kvadrat - 3t + 2 < 0. Aha. Demək, 1, 2 qeyd edirik. 1, 2 qeyd etdim. İndi intervallara ayırdıq və e, köklər vurğularını da yazım. t - 1, t, t - 2 kiçik bərabərdir 0-dan. Deməli müsbət mənfi, müsbət mənfi müsbət. Burda kiçik bərabər olduğu üçün t daxil olmalıdır. 1 2 parçasına. Bu t-nin qiymətləridir. Bəs bizə t nə idi? Kök altında 6-cı dərəcədən x/2. Deməli kiçik bərabər 2 böyük bərabər 1 şərtini ödəməlidir. Hər tərəfi 6-cı dərəcədən qüvvətə yüksəldərik. 1 < x/2 o da < 2 üstdə 6 64. Hər tərəfdən də 2 çıxanda -1 <= x oda <= 64-dən də 2 çıxırıq, alırıq 62. İndi e, demək x daxildir -1 62 parçası. Ən böyük tam həlli 62-dir. Ən kiçik tam həlli də -1-dir. Cəmini cəmli soruşur. Cəmləyəndə alırıq 61 variant olur E variantı. 18 18-də deyir ki, k parametrin hansı qiymətlərində x = -3 x2 - 2kx - 21 < 0 bərabərsizliyinin həllər çoxluğuna daxildir. x-in yerinə -3 qoyuruq. -3-ün kvadratı -2k vursun -3 - 21 < 0. Burdan 6k < 9-9-dan 21 çıxırıq 12, keçirdik sağ tərəfə müsbət 12. K kiçikdir. 12-ni də 6-ya böləndə 2 alırıq. Deməli K 2-dən kiçik olmalıdır. K daxildir mənfi sonsuzluq 2 aralığına. Cavabımız olacaq 18-ci sualda A variantı. 19 X kubo bölünsün X kvadrat bərabər -1. Modulda xn kvadratı - x - 6 < 0 bərabərsizliklər sistemini həll edin. Demək x kubunu x kvadratını böləndə orada alınır x > -1. Sadəcə olaraq x kvadratı məxrəcdədədir deyə burada x-in 0-dan fərqli olduğunu nəzərə almalıyıq. Demək 1-incinin həlli 1-incinin həlli olacaq x daxildir və x daxildir -1-dən böyük -1-dən 0-a birləşir 0-dan müsbət sonsuzluğa. İndi ikinci bərabərsizliyə keçək. Bu birinciyinin həllidir. İkinci bərabərsizlikdə də modul x-in kvadratı ilə x-in kvadratı bir-birinə bərabər olduğu üçün sadəcə yazırıq x² - x - 6 < 0-dan uruqlara ayırırıq x 2 3 deməli x - 3 x / 2 < 0-2 müsbət 3 intervallar üsulu ilə müsbət mənfi müsbət burdan alırıq ki x daxildir -2 3 aralığına digər halımızda budur indi biz yekunda sistem həll etdiyimiz üçün kəsişdirmək lazımdır -2 -1 sonra 0 və 3 nöqtələrini qeyd etdik -2-dən 3-ə, -2-dən 3-ə. Sonra -1-dən 0-a, -1-dən 0-a və 0-dan müsbət sonsuzluğa. 0-dan müsbət sonsuzluq. Buların kəsişməsi göründüyü kimi -1-dən demək, -1-dən elə birbaşa bizə verir 3-ə qədər, -1-dən 3-ə. Demək, kəsişmə olaraq biz qeyd eləyəcək burada yekunda kəsişmə. -1-də başlayır. -1-də başlayır 0-a qədər. Birləşir 0-dan 3-ə qədər, 3 də daxil deyil. Demək, -1. Amma -1-in özünü alırdı. Bunu burada qeyd edək. -1-in özünü almalıdır. Yəni içərisini qaralayacağıq. -1-in içərisini qaralayırıq. -1-dən 0-a, 0-dan 3-ə, 19-a cavabımız olacaq B variantı. Keçək növbəti suala. 20-yə baxaq. Dərl a parametrin hansı qiymətlərində 2 ədədi bərabərsizliklər sisteminin həllər çoxluğuna daxildir? Demək x-in yerinə 2 qoyduqda bərabərsizlik doğru olmalıdır. 2 verirəm. 2 A üstə gəl 4 kiçikdir. 3 A üstə gəl 6. İkinci də yerinə qoyuram. 2-nin kvadratı üstə 2 A minus 12 kiçikdir sıfırdan. Birinciden alıram. A böyükdür. Mənfi 2. İkincidən alırıq. A. Demək 4-dən çıxıram. 12 Mənfi 8. Sağ tərəfə keçirdim. 8-də 2-yə böləndə A kiçikdir. 4-dən. Demək A daxil olmalıdır. -2 4 aralığına cavab olur 20-də A variantı.